Arif Hüseynzadə adına 20 nömrəli məktəb liseyin aşağı sinif şagirdləri arasında kütləvi zəhərlənmə olub. Bakı Şəhər üzrə Təhsil İdarəsindən Hürriyyət TV-yə verilən xəbərə görə aprelin 6-sında məktəb liseyin bufetində toyqatı yeyən uşaqlarda qarın ağrısı əlamətləri müşahidə olunub. Qeyd olunub ki, məktəb rəhbərliyi təcili tibbi yardım çağırıb. Şagirdlər dərhal müvafiq səhiyyə müəssisəsinə çatdırılıb. Həmçinin məktəb rəhbərliyi aidiyyəti dövlət qurumlarına və şagirdlərin valideynlərinə məlumat verib. Hazırda uşaqların vəziyyəti qənaət bəxşdir. Bildirilib ki, məktəb liseydə yaşa xidmətini təşkil edən Taysi KFMMC-dir. Yaşa xidməti göstərən qeyd olunan şirkətin fəaliyyətinə aidiyyəti qurumlar tərəfindən müvafiq nəzarət olunur. 20 nömrəli məktəb liseydə baş verən hadisənin səbəbləri həmçinin qida zəhərlənməsi olub olmaması ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə müvafiq qurumların əməkdaşları araşdırmalara başlayıb. Zəhərlənən şagirdlərin son vəziyyəti açıqlanıb. Təbibdən Hürriyyət TV-yə verilən məlumata görə baş verən hadisə ilə əlaqədar qurumun tabeliyindəki Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına müraciət daxil olub. Qeyd olunub ki, təcili tibbi yardım briqadaları dərhal hadisə yerinə cəlb edilib. 6 nəfər 4-ü qadın, 2-si oğlan təbibin tabeliyindəki klinika tibbi mərkəzinin nəzdində olan 2 saylı klinika uşaq xəstəxanasına yerləşdirilib. Onlardan 3 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda 2 nəfərə vəziyyətləri qənaət bəxş tibbi müəssisəsinin təcili tibbi yardım şöbəsində, 1 nəfərə vəziyyəti ağır qiymətləndirilir. Reanimasiya şöbəsində zəruri tibbi xidmətlər göstərilir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.